Düşmənin məhv etdiyi binanın tinindən digər istiqamətə hərəkət eləyəndə yaralandı, ağır yaralandı. Biz onu dərhal təhlükəsiz istiqamətə çıxardıb, ilkin tibbi yardım göstərib təxliyəsini həyata keçirmək istəyirdi və onun son sözü mənim yadımdadır, heç vaxt yadımdan çıxmaz. O bizə məni buraxın, sizi vuracaqlar, mövqeylənin, mövqey tutun deyirdi. Azər bizim həyatımızda elə bir oğuldur ki, yəni əvəz edilməz. Yəni onun üçün bir dost, qardaş ikinci dəfə yəni inanmırıq gələ. Mən öz adımdan, öz sinif yoldaşlarımız adından hamımız düzdür, çox heyf istəndik Azər kimi oğlu itirməyimizə. Amma ki, nə eləmək lazımdır, vətən sağ olsun.